Son dəqiqə. Azərbaycanlı iş adamı, Türkiyə vətəndaşı Mübariz Məsimov həbs olundu. Xəbərə başlamazdan əvvəl videonu like edin, hər kəs görsün. İndi isə keçək xəbərə. Palmali Qrup şirkətinin təsisçisi, əslən Azərbaycanlı iş adamı Mübariz Məsimov Türkiyədə saxlanılıb. Türkiyə mətbuatına istinadən xəbər veririk ki, o, bugün səhər İstanbul Baş Prokurorluğu tərəfindən aparılan istintak çərçivəsində İstanbul Maliyyə Cinayətləri İdarəsi tərəfindən saxlanılıb. Şübhəli şəxs kimi saxlanılan iş adamının evində axtarış aparılıb. Bildirilir ki, Palmali Qrup şirkətinin təsisçisi FETÖ istintakı çərçivəsində saxlanılıb və onun olduğu ünvanda axtarışlar aparılıb. Qeyd edək ki, Mübariz Məsimovun Instagramda FETÖ-yə qarşı savaş açması xəbərləri yayılmışdı. Fikirlərinizi kommentlərdə bildirin, videonu like edin və ən son xəbərlər üçün Milli Xəbər kanalına abunə olun.